Malın pulunu balta kəsiniz. Amma qəpiyindən keçən deyil. Mənim üçün qazanmaq, yığmaq, paylaşmamaq. Bunlar da qanun. Nə qədər istəsəm də dəyişə bilmirəm. Çünki mən belə doğulmuşam. Tün doldu. Qız var, romantik söhbət eləmək istəyirəm. Opşizal ne? Kabinet zat görsən burada. 1 kilometr yolumuz qaldı. Yoxsa avtobusdan gedərdim. Mən xəmir yeməkləri yiyə bilmirəm. Eyb yox. Kutab açarıq, güvətçisi sən yersən, xəmir yerini mən yerim. Nə var sənə bala burada? Mən sizin oğlunuzam. Mən vurmadım, sən yıxılmadın. Bu uşaq arda burada. Qara, sən məni boşayanda mən hamiləydim. Onun dərdindən arvadını boşayanda nə gözləmək olar ki? Biz bir evdə qala bilmərik. Mən sənə qalmağıma görə pul verə bilərəm. Mənim oğlum mənim evimdə qalmaq üçün mənə pul verir. 180. 200. Nədər? 50 dəfə demişəm, bu evdə işığı yandırma. Bütün elə bu sənə danışır. Adım çıxdı eləmə. Administrator! Administrator! Buyurun mənim. Sən onu götür, get burdan.